Ana, yıkılma ha. İç diyen. Nefesim birazdan dayanacak. Bölük yoldaşlarım beni eve getirecekler. İlə ki eve çatdım, beni bərk kucağla. Bu son görüşümüzdür ana. İlə bərk kucağla ki dadı qalsın. İyimi burnuna çək ana. Sən şəhid anasısan, diç deyən, qəddini əymə. Ataya da salam de ana, şəhid salamı. O başa düşer. Qardaşım evlənəndə oğluna mənim adımı qoyarsız. Mənim günəşim söndü ana. Bir-birinizi qoruyun ana. Ana, məni bağışla. Daha gücüm qalmadı. Mən şəhid oldum. Məni seçsinlər. Mənə sən layiqsən. Sən şəhid ol dedilər. Bədənimdə çox qəribə bir hərarət və getdikcə soyuqlaşan bir əlamət hiss edirəm. Deyirlər ki, dəqiqələr sonra o hərarət tamam yoxa çıxacaq və mən daha heç nə hiss etməyəcəm. Qısa zamanım var ana. Ürəyimdən keçənləri sənə yazıram. Bacıma denən heç qorxmasın. Ruhum onunladır. Hansı addım atır, qardaşı onunla olacaq. Xətrinə dəyməyin ha. Nişanlısı ilə danışsın, görüşsün, toyunu da saxlatmayın. Bilirəm onsuz toy günü gəlib məzarımı ziyarət eləyəcək. Bəş-bəş qucaqlayacaq məni. Onsuz da arıxmışam sizi nəfəsinə. Pintili yedəndə damlaqlarına. Leyla'ya denə gözləməsin. Gələ bilməyəcəm. Ona söz vermişdim, amma məni burada seçdilər. Seçilmişlər isə geri qayıda bilmir. Onu çox sevmişdim ana. Şəkli daim ön cibimdə olurdu. Ürəyimin üstündə saxlayırdım. Sən təsadüfə bax. Düşmən gülləsi də gəldi, düz həmin yerə nüfuz elədi. Ürəyimin başına dəydi. Təşcə mən ölmədim. Sevgimiz də öldü. Amma Leyla onu yaşada bilər. Məni unudaraq sevgimizi yaşatsın. İcazə verin, şərait yaradın, qoyara getsin. Sevinsin, gülsün. Ruhum şad olacaq. Tək qoyma onu, ana. Tut əllərindən, qaldır ayağa. Balaca qaqama denə, özünü tək hiss eləməsin. Necə ki, məktəbə əllərindən tutub aparırdım, İndi də həyat yollarında əllərindən tutacam. O məni görməz, amma onunlayam. Görəy ana, necə bir ad qoyub getdim. Şəhid qardaşı. Ən çox da darıxmışam ki, mən uzanmışam, gəlib çıxar kürəyimin üstünə. Evdə bədənim ağrıyandı elədiyi kimi. Gözlərimi yummuşam. Deyirəm ki, ölmüşəm. Deyirlər, yox. Şəhid olmuşam. Düşmənlə üz-üzə cəbhə bölgəsində bədənim yerə sərilib. Soruşuram, şəhid olmaq budur. Deyirlər ki, burada ancaq seçilmişlər uzana bilər. Onda sənə şad xəbər verim ona.
mən seçilmişəm. Bilmirəm, kim seçib, niyə seçib. Amma çox sevincliyəm ona. O bir söz var, hər oğul anasını sevindirməyə bahanə gəzər. Ana isə oğlunun hər addımından sevinər. Düzdür, sən mənim şəkillərimə baxanda belə sevincə qərb olursan. Amma bu dəfə çox sevin, ana. Mən seçildim.